Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâigi ecma'in. Ba'isil enbiya'i vel mursalin. Hâligis semavati vel arazin. Summa salatu ve salamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gâsimi Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem. Ve aulihi tayyibine tahirine al-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in. Min al-ana ila qiyami yawmiddin. İnsan üçün yaşayışında bəzi əməllər var ki, insan üçün maniyələr yaradır. Bəzi maniyələr var, o maniyələr qoymur insan mənəvi baxımından ucalsın. O maniyələr qoymur insan gedib məqsədə çatsın, öz hədəfinə çatsın. İnsanın bəzi əməlləri maniye olur, insan Allaha gedib çata bilmir. İnsan məqsədə gedən yolu əgər itiribsə, o yolu gedəcək, amma məqsədə gedib çatmayacaq. İnsan hərəkət eləyəcək, amma məqsədə gedib çatmayacaq. Hədisdə var, imam buyurur, hər kəs ki, mərifətsiz bir əməl eləsə, bu əməl onu Allahdan uzaqlaşdırar. Məlum olur ki, hər əməl insanı Allaha yaxınlaşdırmır, hər əməl insanı məqsədə yaxınlaşdırmır. Söhbət yaxşı əməllərdən, söhbət xeyir işlərdən gedir. Amma bəzi başqa əməllər ki, maniyə yaradır, maniyəyə çevrilir. O maniyələr olsa, əməl insanı Allaha gedib aparıb çatdırmayacaq, əməl insanı aparıb məqsədə çatdırmayacaq, əməl yolu yaxınlaşdırmayacaq. Və imam buyurur, hər kəs mərifətsiz bir əməl eləsə, yaxşı əməl eləyir, elədiyi yaxşı işdir. Amma mərifəti yoxdur o işə, mərifəti Allahla tanışdığı, Allah tanıması yoxdur. İmam buyurur, hər kəs Allahı tanımadan, mərifət olmadan bir iş görsə, o əməl onu yaxınlaşdırmaz Allaha. Allahdan uzaqlaşmağın mənası budur ki, insanın dili olmur Allahla danışmaq üçün. İnsan söz tapa bilmir Allahla danışmaq üçün. İnsan hal tapa bilmir Allahla danışmaq üçün. Baxır, görür, qəlbimin istəyi yoxdur Allahla danışmağa. İstəsə də belə görürsən, cəhd eləsə də qəlb istəmir, ruh istəmir Allahla danışmağı. O ki, bəndəliyə ləzzət verir, o ruhun tapdığı mərifətdir. Gərək ruh o mərifəti gedib tapsın, gərək ruh gedib o mərifətə çatsın. Ruh mərifətə çatmasa, ruh qəlb Allahı tanımasa, ağlın tanıması, zehnin tanıması, əqlani tanışdıq, qəlbə ləzzət vermir, bəndəliyə ləzzət vermir, əqlaniyyət bəndəliyə ləzzət vermir. Ola bilər bir nəfər dəlillə, sübutla, tohidi, Allahı ispat eləyir, fəlsəfəni əzbər bilir, bütün qanunları bilir, qərb fəlsəfəsində bilir, şərq fəlsəfəsində bilir, oxuyub İslami fəlsəfəndə bilir, ispat eləyir, dəlil qoyur, 10 dənə dəlil qoya bilər, Allahı hər tərəfli ispat eləyə bilər, tohid əhlidir, amma əqlaniyyətdə. Ağıl gəlib bu yerə çatıb, ağıl bu dəlilləri qəbul edib, ağıl bu dəlilləri oxuyub, bilir, amma bu bəndəliyə ləzzət verən şeydir. Qəlb ləzzət almaq üçün gərək qəlb o mərifətə gedib çatsın. O bir dənə subhanallah deyəndə gərək ruhun o ləzzəti dada bilsin, yoxsa tək ağlın inkişaf eləməsi insanın ruhunda, bəndəliyində ləzzət vermir. Ancaq əqlaniyyətlə olmur. O qədər adamlar var, əqlaniyyətdə kamildirlər. Amma qəlbin mərifəti ayrı şeydir. Ayətullah Mişkini deyərmiş ki, hərdən oturun, şikayət eləyin hərdən. Otur, şikayət elə. Nədən? Dinən Allah, günlər keçdi. Həftələr keçdi, aylar keçdi, amma mən sənin qorxundan heç bir dəfə hal tapıb ağlaya bilmədim. Heç mən bir dəfə səninlə
söhbət eləyəndə o bəndəliyin ləzzətini dada bilmədim. Bu insan ki, xəlvət eləyir, gizlin bir yer seçir, gecənin bir aləmində görsən durur, tək, o Allahı ilə ki, xəlvət eləyir, bir neçə dəqiqə vaxt ayırır. O kipriklər istanır göz yaşından ki, bir dənə məsələn gözündən yaş çıxır. Bu dünyada o yaşdan, o sudan qiymətli heç nə yoxdur. Ondan qiymətli su yoxdur. Hədislərimizdə var, qiyamət günü o kipriklər ki, Allah qorxusundan ağlamısan istanıb, hədisdə var, o kipriklər qiyamət günü şəfayət eləyəcəklər. Kiprik şəfayət eləyəcək. Bəndəni gətirənlər, sorğu-sual olunar, hesab kitab olunar, Allah bütün əməllərini tərəziyə qoyar, görərlər ki, pis əməlləri yaxşı əməllərindən çox çıxdı. Allah bəhanə gəzər, bəhanə axtarar ki, görürüm, nəsə bir bəhanə var bu insanı, bu bəndəni cənnətə aparmaq üçün. Deyər ki, bir fikirləş, gör bir yaxşı əməlin yoxdur, ona xatir səni cənnətə aparım. Görərlər, fikirləşər, deyər, yox ilahı, yaxşı, yadıma düşmür bir yaxşı əməl. Axır nə qədər fürsətdən sonra gələr, kipriləri danışar, kipriləri şəhadət verər. Deyər Allah, bir dəfə bu sənin qorxundan ağlayıb, mən sənin qorxundan istanmışam. O kipriklər şəfayət eləyər insana. Bu tüklərin, o kipriklərin, bunların hamısının şuuru var. Niyə deyir, minada saçıvı kəstirdin, apar bastır. Çünki onların hamısının şuuru var. O maniyələr ki var, o maniyələr aradan qalxmasa, insanı qoymur insan Allah tərəf getsin. İnsan ibadət eləyir, insan zikr eləyir, insan səcdə eləyir, insan sədəqə çıxardır. Amma o maniyələri tapıb aradan aparmasan, görürsən, əməl eləyirsən, amma əməl səni məqsədə çatdırmır. Əməl eləyirsən, əməl səni Allaha tərəf aparmır. Əməl eləyirsən, amma bəndəliyindən bir ləzzət almırsan. Bu ki, bizə deyiblər ki, bu qədər səcdənin ləzzəti var, zikrin ləzzəti var. Bəs niyə o ləzzətdən dada bilmirik? Çünki o maniyələr aradan qalxmayıblar. Allaha tərəf getmir insanlar o maniyə qalxmasa. Gedəcəksən, hərəkət eləyəcəksən, görürsən, çatmırsan. Allaha tərəf getməlidir. Gərək Allaha tərəf getmək üçün o maniyələri aradan aparasan. Əbdülməlik ibn-i Mərvan deyir, bir vaxt var idi ki, mən hamı mənim təqvamdan danışırdı, hamı mənim bəndəliyimdən danışırdı. Mənə məscid göyərçini deyirdilər bir vaxt var idi. Ləqəbim bu cür idi. Məscid göyərçini. Yəni, o qədər məsciddə olardı, o qədər məsciddə ibadət eləyərdi. Həmişə zikrə məşğul olardı. Buna deyərdilər, məscidin göyərçinidir. Bir vaxt təqvadan danışanda məni nümunə göstərərdilər təqvama görə. Amma gəldi elə ki, xilafətə çatdı, xilafəti verdilər ona, götürdü Quranı öpdü, qoydu qırağa, dedi, haza, firaqu, beyni və beynik. Mənlə sən arava ayrılıq düşdü. Sənlə mənim işim bura qədər idi, bu xilafətə çatana qədər idi. Daha xilafətə ki, çatdım, mənim səndən daha bir işim yoxdur. Görürsən, biri namaza təzə başlayıb, o qədər həssasdır ki, əməllərində. Bu yeməyi yeyim, yoxsa yeməyim. Bu suyu içim, yoxsa içməyim. Görürsən, bu halaldan alınıb, yoxsa haramdan alınıb. Görürsən, bunu alan xumsunu vermişdi bunun, yoxsa verməmişdi. O hər şeydə həssasdır. Hər şeyi yeməz, hər yerdə yeməz, hər kəsin aldığı şeyləri yeməz, həssas olur təzə başlayanda. Biraz keçəndən sonra, görürsən, o da o həssaslıq yoxdur. Daha əvvəlki kimi həssasdır. Xoş o adamın halına ki, o həssaslığını qoruyub saxlaya bilib. Vay o adamın halına ki, ibadət, əvvəl ehtiyat elədiyi şeylər, əvvəl həssas olduğu şeylər indi adiləşib, adı gəlir ona. Hətta, məsələn, kimsə eləyəndə onu lağa da qoyur, şəkir, güya sən təqvalısan, güya, məsələn, gecə namaz qılan lağa qoyur bəzilərini. Güya, sən, məsələn, arif olmuşsan, gecə namaz qılırsan. Bir nəfər tələbə vardı, deyir, mən mədrəsəyə təzə gəlmişdim, tələbəliyimin əvvəl vaxtları idi. Bunların mənəvi ləzzəti var, insan bunu dadmasa, boşa düşməz.
Deyir, qapı döyüldü, getdim, açdım, gördüm Ayətullah Mərəşi Nəcəf ağa gəlib mənim otağıma. O boyda müştəhid, o boyda Arif gəlib mənim otağıma. Deyir, gəldi mənlə oturdu. Dedi ki, mən gəlmişəm sənə, xoş gəldin deyim. Gəlmişəm sənə deyim, xoş gəlmişsən mədrəsəyə. Xoş gəlmişsən bu ilahi elmləri oxumağa, qədəm qoymuşsan, addım atmışsan Allaha tərəf. Deyir, orada mən elə bir ləzzət duymuşdum, dadmışdım ki, heç vaxtı o ləzzət mənim yadımdan çıxmır. Və heç bir şey onunla bərabərdir. Yəni, dünyanın heç bir ləzzəti orada daddığım o bir dənə ki, Mərəşi Nəzəfağa gəldi, mən bu tağımda dedi ki, sənə bir dənə xoş gəldin deməyə gəlmişəm. Deyir, onun ləzzətinə heç nə çatmır mənim üçün. Onu nə vaxt insan dada bilmir? O vaxt ki, mənəvi maniyələr var. O maniyələr qalxmasa, insan o ləzzətləri dadmayacaq. Yavaş-yavaş görsən, üzü aşağı gedir. Artıq yalan danışır, narahat olmur. Əvvəl yalan danışan görsəydi, özü yox, hətta başqası yalan danışanda onu görsəydi, narahat olardı ki, yalan danışır, haram iş görür, günah edir. İndi özü yalan danışır, heç narahat deyir, qorxmur. Qeybət eləyir, heç narahat deyir. Qəlb sındırır, heç narahat deyir. Acı söz işlədir, heç narahat deyir. Günlər gedir, ömürdən gedir, amma daha qorxmur. Əvvəl həssas idi, indi heç qorxmur. Hətta istəyəndə bir söz deyəsən, elə bəhanə gətirir ki, adam söz deməyinə də peşman olur. Əvvəl, məsələn, naməhrəmə baxmağa pis bir şey kimi bilirdisə, indi məsələn, naməhrəmə baxır. Desən ki, naməhrəmə baxma, adama elə dəlil gətirir, elə sözlər deyir, deyir, sən nə danışır, cəmal zina eləyir. Yəni, cəmal zina eləyirsə, sən naməhrəmə baxa bilərsən də belə çıxır. Hər kəs hər nə eləyir, özü bilər. Cəmal zina eləyir, o deməkdir ki, sənə naməhrəmə baxmaq halaldır. Artıq qorxmur, artıq narahat olmur. Günah da belədir. Günah zəhərdir hədislərimizə görə. Hədislərimizin hamısının bir dənə yıxsaq bir yerə günahla bağlı, onun mahiyyəti çatdırmaq istədiyi sözlərdən biri bax budur ki, günah zəhərdir. Günah bizim ruhumuzun zəhəridir. Zəhər getdi bədənə, yavaş-yavaş təsir edəcək. Görsən, məsələn, adam var zəhəri içib, o dəqiqə ölmür. Bir müddətdən sonra yavaş-yavaş onu həlak edəcək. Günah zəhərdir, bir dəfə qeybəti elədin, bir dəfə yalanı danışdın, bir dəfə ona məhrəmə baxdın, bir dəfə o haram musiqiyə qulaq astın, o bir dənə zəhərdir, getdi. Sən elə bilsən, o 2 dəqiqədir, qulaq astın, çıxdın, getdin, qutardı. Onun zahiri 2 dəqiqədir. O naməhrəmə baxmağın zahiri 10 saniyədir. Baxdın, o da keçdi, getdi. O zahirdə 10 saniyədir. O 10 saniyədə ki, sənin ruhuva zəhər sancıldı, o zəhər 10 saniyəni iş görməyəcək. O zəhər işin görəcək, yavaş-yavaş, yavaş-yavaş təsir eləyəcək. Günah belədir. O qədər adamlar olub ki, əvvəllər məsciddə olublar, əvvəllər təqva nümunəsi olublar. İndi üçün namaz da qılmırlar. O qədər belə adamlar var ki. Niyə bu əvvəl nümunə idi, indi heç namaz qılmır? Çünki o günah insanı namazdan, ibadətdən, dindən, İslamdan bir dəfəlik çıxartmır ki, yavaş-yavaş, yavaş-yavaş o əlindən ala-ala sən onu hiss eləmirsən. Bir də ayılacaqsan, sənə deyirlər ki, sən heç namaz da qılmır, sana xəbərim var. Niyə belə olur? Çünki əxlaqın yanında gərək möhkəm bir əqid olsun. Bizə danışıblar, bizə deyiblər, əxlaq olmalıdır, əxlaq yaxşı şeydir. Amma gərək biz deyək, tək əxlaq tək iş görə bilmir. O əxlaqın yanında gərək möhkəm əqidə olsun. Əxlaqın kökü əqidədir. Baxın, ümumiyyətlə, əxlaqi məsələlərin, əxlaqi xəstəlikləri bir nəfər malicə eləmək istəyirsə, kökü əxlaqdadır, kökü əqaid elmindədir. Kökü möhkəm əqidədədir. Bir nəfərin əxlaqında problem varsa, bunun əqidəsində problem var. İnsan əqidəsi möhkəm olsaydı, əxlaqda problem yaranmayacaqdı. Məsələn, bir nəfər nümunə deyək. Məsələn, riya eləyir. Əməllərini Allaha xatır yox, Allaha göstərmək üçün yox, insanlara göstərmək üçün eləyir.
Bu adamın ki əxlaqında problem var ki, bu riyakardır. Bu riyakarın müalicəsi tövhiddədir, əxlaqdadır. Bu adamın tövhiddə Allah tanımasında problem var deyə riya eləyir. Əgər insan Allahı lazımı qədər tanısaydı, başa düşər ki, Allahdan ali bir varlıq yoxdur ki, özvü ondan başqasına göstərəsən. Əgər özvü lazımsa kiməsə göstərəsən, ən ali varlıq Allahdır ki, Allaha göstər. Özün kimi naqis birisinə özvü niyə göstərirsən ki? Əgər göstərirsənsə, demək Allaha düz tanımamsan. Tövhiddir ki, bizim rəftarımızı düzəldir. İnsan rəftarını tövhid düzəldir. Allahı tanıdıqca artıq təvazökar olmağa başlayırsan. Bir nəfərə danış. Hey danış ki, təkəbbür pis şeydir. Təkəbbür pis şeydir. Təvazökar olmaq lazımdır. Bu nə vaxt təvazökar ola bilər? Danışmaqla olmayacaq. Gəri o danış Allahı tanısın. Adam Allahı tanıdıqca kiçilir. Adam Allahı tanıdıqca öz acizliyin başa düşür. Öz cılızlığın başa düşür. Heç nə olduğun başa düşür ki, sən heç nəsən. Allahdır sənə dəyər verib, Allahdır sənə qiymət verib. Allah olmasa biz puç bir varlıqlarıq. Allaha gedib bağlanmasaq puçuq. Heç nəyi. Allaha tanıyanda insan başa düşür ki, bəli, həqiqətən də gərək təvazökar olasan. Allaha tanıyanda başa düşürsən ki, təkəbbür yalnız və yalnız Allaha yaraşan sifətdir, xüsusiyyətdir. Ondan başqa heç kəsə yaraşmır. Məaddır ki, insan əxlaqını düzəldir. İnsan qiyaməti dərk eləsə ruhu, qiyaməti başa düşsə ruhən, ki bizi belə bir gün gözləyir qarşıda, insanın əxlaqı düzələr yavaş-yavaş. Əqidədə problem varsa görürsən, məsələn, 3 dənə, 5 dənə şübhə ilə insan şəkkə düşür. Gedir, məsələn, bir dənə kitab alır alimlərdən, kəramətlər, ariflərin həyatı oxuyur. Əxlaqın yanındakı möhkəm əqidə yoxdur, görürsən, düşür bir dənə boşluğa. Göy, yaxşı olacaqdır, acı bir az da pis olur. Biz yəni maniyələri həll eləyək. Yoxsa nə qədər təlaş eləsək, biz gedib bir yerə çatmayacaq. Olar ki, gedib biz ariflərin həyatından oxumuşuq. Məsələn, Mələki Təbrizin deyirlər, gecə namazı bücürümüş ki, yuxudan durarmış, birinci çıxarmış, bir həyata baxarmış, ulduzlara baxarmış, ağlayırmış. Ulduza baxıb ağlayırmış. Deyir, sonra gələrdi, dəstəmaz alardı, dəstəmaz alanda ağlayırdı. Sonra gəlirdi, məsələn, səccadənin üstündə dayanırdı, daha səccadənin üstündə rükusu onun bir başqa cür olub. Gedərmiş rükuya, uzun-uzun rükular eləyərmiş, ağlaya-ağlaya, mənəvi hal, mənəvi ləzzət, bəndəliyinlə ləzzət ala-ala. İnsan gərək özündəki artıq şeyləri boşaltsın, özündəki artıq şeyləri qoysun bir kənara. Onda yüngül olacaq, onda ruhu qalxmağa cəhd eləyəcək. Hür özünü təmizlədi, özündə artıq olan hər şeyi qoydu kənara, gəldi İmam Hüseynin qabağında, özünü təmizlədi hür. Ondan sonra başın saldı aşağı, dayandı İmam Hüseyin ağanın qabağında. Özün ki təmizləmişdi, içində olan artıq hər nə var idisə, onların hamısını ki qoydu qırağa, ona ki İmam Hüseyin baxdı, ona dedi, irfə rəsəkə ya şeyx. Hür, bu da başı qaldır. Sən baş aşağı bir adam deyirsən. Özümüzü imamımızın qabağında gərək təmizləyək. O cümə günü nə üçündür? Cümə günü olsun ki, bir özvü İmam Zamanovun qabağında hiss eləyəsən. Özvü bir İmam Zamanovun qabağında hiss elə, özvü imamın qabağına qoy. Özvü imamın qabağında bir təmizlə, biz nə vaxt təmizlənəcəksən? Biz bu cümə günü nədən ötürüdür? Bundan ötürü ki, bir cümə ruhiyyən olsun, bir təmizlik, paçılıq ruhiyyən olsun, özvü imamın qabağında hiss eləmək ruhiyyən olsun. İnsan günah elədi, nəfs udur insana. Necə Həzrəti Yunus bir dənə xəta eləmişdi, bir dənə. Gəldi, balıq onu uddu. Səhv, xəta, günah, bunlar baxmır ki, sən kimsən. Hətta Peyğəmbər də olsan, səni udacaq. Günah da belədir, nəfs insanı udur. Bir neçə dənə günah elədikcə, nəfs artıq insanı udur. İnsanın insaniyyəti qalmır. Zahiri insan da, amma mənəvi aləmdə onun insaniyyətini udub günah. Mələki Təbrizinin ustadı Hüseynqulu Həmədani, böyük arif. Deyir, mən bir dəfə dedim ki, ağa,
Bu qədər ki sən seyri suluk eləmsən, bu qədər ki da Hüseyin Qulu Həmədani böyük ariflərdən olub, əzəmətli insan olub. Bir mən ona sual verdim ki, sən ki bu qədər seyri suluk eləmsən, bu əməllərin içərisində ən təsirli hansı əməli görmüsən? Hansı əməl ən təsirli əməldir? Dedi, uzun səcdə və yunisiyyə zikri. Ən təsirli əməl bilmişəm, deyir bunu. Amma deyir, bu cür deyəsən, niyyət eləyəsən, deyəndə. Belə yox ki, elə get səcdəyə bir dənə yunisiyyə zikrin, deyir, dənə qurtulacaq. Yox, get o ruhiyyə ilə ki, niyyət elə get səcdəyə, elə təsəvvür elə ki, əlin qolun bağlıdır. Həqiqətdə də günah bizim əlimizi bağlayıb, günah ayağımızı bağlayıb, günah dilimizi bağlayıb, günah bütün qəlbimizi bağlayıb əslində. Əlin qolun bağlı halda Yunis necə balığın qarnında o zikri dedi, hansı halla dedi? O hansı sıxıntını hiss eləyirdi ki, Yunis dedi? Bax, o cür sıxıntılı bir halla get səcdə edinə, La ilahe illa, əntə subhanəkə, inni kuntu minə zal. Allah, sən həqiqətən paksan. Mən özümə zülm eləmişəm. Mənəm ki, özümə bu günahı zülmü rəva bilmişəm. Ən təsirli deyir əməllərdəndir. O sadan cılız insanın işidir, görsən, qeybət eləyir. Aciz insanın işidir, qeybət eləyir. Qeybət nədir? Qeybət yəni ürəyi soyutmaq. Birindən acığı gəlir, bir başqasını tapır, ürəyində saxlaya bilmir də onu, elə hey, ürəyini istəyir, boşatsın, desin, ürəyi soyusun. Qeybət aciz insandan işidir. Dərin insan elə ürəyində saxlamağı bacarar. Dərin insan ürəyində itər o söz, söhbət çıxar gedər. Amma dayaz insan olsan, ürəyində saxlaya bilməyəcəksən, hey deyinəcəksən, hey danışacaqsan, hey bir adam axtaracaqsan, bir söz deyəsən. O dərin insanlar da Ayətullah Burucerdinin xadimi, bu dərin insanın işidir bu işləri görə bilmək. Deyir, mən neçə aydan bir Ayətullah Burucerdi bir yığardı, məsələn, bir çoxlu kağızlar verərdi mənə, deyərdi, çıx şəhərdən qırağa, boşluq bir yerdə bunları bastır. Deyir, bir dəfə dedim ki, ağa, bu nədir bu kağızlar mənə verirsən? Bu nədir mən aparam, bastıram? Deyir, dedi ki, axı, nə qədər adam var, mənə məktub yazır, mənim gördüyüm işləri bəyənmirlər, mən təhqir edirlər. O təhqirlərdir ki, yığıram ayda neçə aydan bir verirəm sənə, deyirəm, apar bunları bastır, heç kəs görməsin, heç kəsin əlinə düşməsin. Belədir. Adam dərin olsa, onu təhqir edin, deyir, apar bastır, heç kəs eşitməsin, heç kəs bilməsin. Adam dayaz olanda, adam cılız olanda elə təhbirinin bir dənə acı sözünü eşitən kimi car çəkir bütün elə aləmə ki, filan kəs bilin, ha, mənə bu sözü dedi. Xəbəriniz olsun. Seyyid Əbülhəsən İsfahani arif olub, özü böyük ariflərdəndir olub. Bir nəfər deyir, mən onun əleyhinə danışmışdılar bir başqası. Bir başqası onun əleyhinə pis sözlər danışmışdı. Deyir, mən bilmək istəyirdim ki, bunların hansı haqdır, hansı düzdür. Durdum, getdim onun yanına, o adamın yanına. Dedim, filan kəs Seyyid Əbülhəsən İsfahan necə adamdır? O pis danışan adam. Gördüm, həqiqətən də pis sözlər danışır Seyyid Əbülhəsən İsfahanın arxası için. Çıxdım, deyir, oradan, gəldim Seyyid Əbülhəsən İsfahanın yanına. Dedim, o adam ki, ağanın barəsində pis sözlər danışırdı. Dedim, bu filan kəs ki var, o necə adamdır? Ağadan soruşdum. Deyir, baxdı mənə, dedi, sənin ondan nə işin var? Nə işin qalıb, necə adamdır? Neyinirsən, necə adamdır? Deyir, mən orada başa düşdüm, kim haqdır? O, bunun barəsində nələr gəldi danışır? Mən gəldim, bundan soruşum, o necə adamdır? O, usta bu danışır da bunun barəsində. Bu, deyir, mənə, deyir, sənin nə işin qalıb, necə adamdır? Sənə nə aidiyyət var? Bu, onun dalınca danışır. O da deyir, sənin ondan nə işin var? Bu, həqiqətdə gələ bizim həyat şüarımız olsun ki, sənin başqası ilə nə işin var? Başqasının əməli ilə nə işin var? Başqasının əməlindəki niyyəti ilə nə işin var? Və biz bədbəxtçilik, bizdə bir sünəli, tək bu dövrə biz kimisə əməlini araşdırıq. Biz artıq bir az da tənəzzül eləmişik, cəmatın niyyətini də belə araşdırırıq. Məsələn, adam var, pis əməl eləyir, bizə hələ İslam deyir, onu sən keç.
Biz bir de adamın niyetini belə araşdırıq. Deyir, yox, sən bunun əməlinə fikir verməyə, bunun niyeti başqa cür. Heç Peyğəmbər niyeti axtarmayıb cəmatda. Olar ki, yalandan deyirlər, la ilahe illallah, Məkkənin fəthində. Peyğəmbər deyir, ya Rasulallah, bunlar münafiqdirlər, bunlar yalandan deyirlər. Peyğəmbər deyir, cəmatın niyeti ilə nə işiniz var? Sən nə işin qalıb, onun qəlbində nə var, nə yox? Biz nə edirik? Biz deyir, yox, sən əməlinin zahirinə baxma. O niyeti başqa cürdür. Sən hardan bilirsən? Hardan bilirsən niyyət olsun? Niyə başqasının niyyətinə görə öz ahirətini, öz qiyamətini ağırlaşdırırsan vəziyyəti? Bir dən Allah gətirsə desə ki, sən su üzərinə düşmüşdün, bu cür döyürüydü. Ona görə bizə deyirlər, bunlar hamısı maniyələrdir başqasının əməlinə baxma, başqasının əməlini araşdırma, başqasının niyyətini araşdırma. Özümüzə məşğul olaq, öz niyyətimizə məşğul olaq, öz əməlimizə məşğul olaq, öz danışığımıza məşğul olaq. Öz əməllərimizə fikir versək, hərəmizdə yetərincə boşluqlar var ki, onları düzətmək üçün elə ömrümüz bəlkə heç çatmaz. Onun üzrə ki, biri gəldi bir alimin yanında ki, başqası barəsində danışırdı. O getdi səcdəyə, dedi, ağa da niyə səcdə edirsən? Dedi, mən şükür eləm Allaha ki, Allah ömrümdə axır bir dəfə mənə bir kamil insanı göstərdi. İstəyir kinayə ilə başa salsın, sən belə kamilsən ki, bir-birində başqasının nöqsanını tutmursan. Sən ged öz nöqsanlarını, öz mənəvi boşluqlarını tapıları həll elə. Bunlar maniyələrdir ki, qoymur insan Allaha tərəf getsin. Qoymur insan gedib məqsədə çatsın, hədəfə çatsın. Məqsədə çatmaq üçün tək əməl kifayət eləmir. Gərək əməldə mərifətin olsun, əxlaqın yanında güclü, möhkəm əqidə olsun və insanın ruhunda olan maniyələri tapıb, o maniyələri həll eləməlisən ki, gərək əməl aparıb səni məqsədə Allaha çatdıra bilsin. Allah bizləri əməli salih olanlardan və məqsədə Allaha çatanlardan qərar versin inşallah. İlahi pərvərdigara sənə and veririk. İzzət əzəmət və xatir sənə and veririk. Peyğəmbərin hörmətinə İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi iltiması dua istəyənlərin hacətlərini rəva elə. İlahi xəstələrimizə, məxsusən nəzərdə olan xəstələrə şəfa kəramət elə. İlahi yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. Dünya və ahirət bizləri Qur'an və əhl-i beytdən ayrı salma. Dünyada əhl-i beytin ziyarətini, qiyamət günü şəfaətini bizlərə nəsib elə. İlahi haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi pərvərdigara bizləri elm və əməl əhlindən qərar ver. İlahi İslamı xidmət eləyənləri müvəffəq elə. İslamın bayrağını uca qərar ver. İlahi pərvərdigara vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi vətənin keşiyində duran əskərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi şəhidlərimizi məxsusən bu son günlərdə düşmənlə mübarizədə şəhid olan qardaşlarımızı İmam Hüseyn əleyhissalam və Kərbəla şəhidləri ilə məhşur elə. İlahi işğal altında olan torpaqlar məxsusən Qarabağımızı azad elə. İlahi pərvərdigara əxlaqımızı islah eləməklə bizlərə tovfiq inayət elə. İlahi pərvərdigara günahlarımızın üstündən qələmi əff etsək. İlahi elədiyimiz dualara İmam Zaman ağamızı aminçi qərar ver. İlahi sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa-i Kazım hörmətinə fərəc inayət elə. Özlərinə və ailələrinə səbr əta elə. İlahi İmam Zaman ağamızın zuhurun bizim zamanımızda qərar ver və İmam Zaman ağanın zuhurun təcil elə. Və salamu aleykum və rəhmətullah.